Ozan deyirlər ki, Allah bu bəlanı göndərdi insanlara. Allahın insanlarla düşmənçiliyi yox idi, insanları sevə-sevə yaratmışdı. İnsanlar bu bəlanı qazandı. İnsanlar bu şeytanın müsəllət olmasına qazandı. Zuxruf surəsindən 36-cı ayəsində buyurur ki, insanlar o zaman ki, Rəhman olan Allahı onu da Allah, Rəhman olan Allahı yad eləməyi, onun zikrindən uzaq qalarlar. Allah bir şeytanı onlara müsəllət eləyər. Odici öncə istighfar eləmək lazımdır bu şeylərdən ötürü. Bəzən qurun oduna caş dəyanar hamımız istiqbar edəcək yaxşılar da pislər də günahlardan da hədislərdə var peyğəmbər əleyhissalam buyurur ki yer üzərində zina artdıqca zina artdıqca vəba və taun yer üzərinə hakim olar. Nədir vəba taun? Həmin viruslar. Həmin şeytanın qoşunları. Allah hamdı verə izzət-i cəlalına, böyüyünə. Allah bizləri bu bəladan qorusun. İnşallah istighfarlarımızı, Allahdan bağışlanmaqlarımızı artıraq. Və bir də Allahım bədəndə olan qoşluğuna gərək kömək edək. Büdcəylərimizə, umrətətlərimizə gərək kömək edək. Bir ruhi halda kömək edəcəyik ruhumuzu gücləndirəcək. İnsan qorxunu yaşadığıca, qorxuya düşdikcə ümütsizləşəcək və yaxud ümütsizləşdikcə daha çox qorxacaq və qorxduqca zəifləyəcək. Qorxmaq lazım deyil. Qorxub o qədər olmalıdır ki, bu təhlükədən ehtiyat edə biləsən bacardığınız qədər bacardığımız qədər qorxmamalıyıq